Baxın, uşaqlar məsələ eləyir. Bax, dəftərə, vərəqə yazırlar. Baxın. Bax, ancaq müasir oğlanlar da var, baxın. Məsələnin cavabını telefona yazır. Hə, Rəhim? Bir dənə də müasir oğlan var. Baxın, məsələnin cavabını vərəq əvəzi telefona yazır. Mən Sarıq dövründən gəlmişəm. Sürəsə dəftərə yazır. Həyat inkişaf edir. Rəhim Yaqubov, baxın. Nuran Bəkirov. Müasir oğlanlar, çağdaş oğlanlar. Çağdaş şahmatçılar.